60 saylı Salyan Neftçala seçki dairəsindən deputatlığa namizəd Fəzail Ağamalının növbəti görüşü aşağı və yuxarı Noxudlu kəndlərində keçirildi. Qarabağ döyüşlərində şəhid olan igid əskərlərimiz ziyarət olundu. Məzarları üzərinə tərtisəklər düzüldü. Yüksək əhval ruhiyyə ilə başlayan görüşdə seçicilər ölkə prezidenti Cənab İlham Əliyevin xalqımıza, şəhid ailələrinə və Qarabağ əhalilərinə göstərdiyi diqqət və qayğını yüksək qiymətləndirdilər. Hər zaman onunla, dövlətçiliyimizlə bərabər olduqlarını önə çəkdilər. Görüşdə deputatlıq dönəmində Fəzail Ağamalının seçicilərlə sıx əlaqə saxladığı, onların çağırışlarına, təkliflərinə, ayrı-ayrı problemlərinin həllinə böyük həssaslıq göstərdiyi qeyd edildi və qarşıdan gələn parlament seçkilərində bir daha ona səs verəcəklərini bildirdilər. Görüş iştirakçıları qarşısında çıxış edən Fəzail Ağamalı ötən 4 ildə fəaliyyətinin bütün tərəfləri haqqında ətraflı məlumat verdi. Ulu öndərimiz Heydər Əliyevin dövlətçilik xəttinə xidmət etməyi şərəf və vətəndaşlıq borcu kimi dəyərləndirdi. Bu yolu müqəddəs yol kimi qiymətləndirdi və seçiciləri dövlətçiliyimiz ətrafında sıx birləşməyə çağırdı. Fəzail Ağamalının çıxışı və seçicilərdə onun dəstəklənməsi alqışlarla qarşılandı. Görüşdən sonra Fəzail Ağamalı ərazi bütövlüyümüz uğrunda şəhid olan Fuad Balayev və İlham Əmənovun anaları Leyla xanımı və Mahirə xanımı ziyarət etdi. Aşağı Noxudlu kənd tam orta məktəbinin müəllimi Minarə xanımın dəvəti ilə ailənin qonaq oldu. Azərbaycan ərazi bütövlüyü uğrunda şəhid olan üç övladımızın Fuadın, Zahidin və İlhamın məzarlarını sizlərlə bərabər ziyarət etdik. Şəhid olan bütün övladlarımızın ruhunu bir dəqiqəlik sükutla yad etdik. Hayatımın bütün dövrlərini gənclikdən başlayaraq Azərbaycanın azadlığı və dövlət müstəqilliyi uğrunda Tanrının vermiş olduğu tarixi olaraq fəaliyyət göstərmişəm. Yüz minlərlə gənclərimiz kimi hər zaman Azərbaycanın tarixi məsələlərinin əlində onlarla bərabər olmuşam, xalqımın tarixinə biganə qalmamışam. Bu tarixim xalqımla bağlıdır. Bu tarixim dövlətçiliyimizlə bağlıdır. Bu talihim torpaqlarımızla, vətənimizlə bağlıdır. Dövlətimə, xalqıma bir əsir kimi xidmət edirəm. Bu xidmətimdə təmənnasızam. Bu xidməti özümə borc bilirəm, vətəndaş borcu bilirəm, övlad borcu bilirəm. Bu gün Azərbaycan dövləti güclü dövlətdir. Bu gün Azərbaycan dövlətinin beynəlxalq səviyyədə nüfuzu var. Bizim prezidentimiz təkcə Azərbaycanda deyil, tam məsuliyyətlə deyirəm, dünya miqyasında hörmət edilən, qəbul edilən ən güclü liderlərdən biridir. Bunu biləsiniz. Doğrudan da bizim talihimiz, ona görə Allah tərəfindən verilən talih, ona görə bizim üçün uğurludur ki, bizim vaxtilə ulu öndərimiz Azərbaycanı fəlakətlərdən qurtardı. Bugün onun siyasi varisi olan, həm də övladı olan İlham Əliyev Azərbaycan dövlətini çox böyük yüksəklər aparmaqdadır. Biz hər zaman dövlətimizə bərabər olmalıyıq. Biz hər zaman belə prezidentimizlə bir olmalıyıq. Dağıdıcı qüvvələrə qarşı, anarkist qüvvələrə qarşı, gəlişi gözəl sözü olan insanlara qarşı dayanmalı və onlarla bərabər olmalı deyilik. Bugün İlham Əliyevlə Azərbaycan xalqının birliyi, sıx vəhdəti Azərbaycan dövlətinə çox böyük uğurlar gətirməkdədir. Sizin hər birinizə can sağlığı arzu edirəm. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan! Bu iki kişi kimsəni tanıyır. Hökumət qarşısında da, xalq qarşısında sən mərdanə kişisən. Fəzail müəllimə 9 fevralda səs verəcəm. Bizim deputatımız o olmalıdır, Fəzail Ağamalı. 9 fevralda biz Allahın köməkliyi ilə Fəzail Ağamalıya səs verəcəm, Allah qoysa. Allah prezidentimizin canını sağ eləsin.
ve Milli Məclisə deputatlar seçilir. Onlar da xalq seçilir, prezident de xalq seçilir. Xüsusən də Fəzali müəllim. Həmkə də Milli Məclisə sözün deyil, həmkə də haqqın, ədalətin tərəfində olur. Bizim qanunlu deputatımız odur və o olacaq. 9 fevralda bizim Noxudlu kənd cəmatı hamı birlikdə ona səs verir və onu yenidən deputat görmək arzusundadır. 9 fevralda bütün Noxudlu cəmatı Fəzali ağam Aliyə səs verəcək. Mən bir hərbi sayıdası kimi elə Fəzali müəllim dəstəkləyirəm. Biz gənclər 9 fevral Noxudlu kənd əhli hər birimiz Fəzali ağam Aliyə səs verəcəyik. Mən səsimi verirəm Fəzali ağam Aliyevə. Allah ona can sağlığı versin, uzun ömür versin. Laf yaxşıdır, laf gözəldir. İstəyirik ki, Fəzal Ağamalıyev olsun. Deputat. Hörmətli prezidentimiz İlham Əliyevin canı sağ eləsin. Uzun ömür olsun. Allah deputatımız Fəzal Ağamalıyevin canı sağ eləsin. Biz hər zaman ona səs vermişik, yenə də səs verəcəyik. Bizim bütün nə problemlərimiz var, hamısını Fəzal Ağamalıyev yerinə yetirib, Allah onun canı sağ eləsin, ömür uzun eləsin. İnşallah 9 fevralda Allahın köməli ilə hamılığa, ailəlik canı el oba hamımız Fəzal Ağamalıyevə səs verəcək. İnşallah Allahın köməli ilə. Bəli, 9 fevralda Fəzal Ağamalı deputat seçkisində hamımız bir nəfərə qədər gəlib səs verəcək. Mən Allah qoysa 9 fevralda Fəzal Ağamalıya səs verəcəm.